Ötən gün Şəmkirdə ağır yol qəzası baş verib. Qəza zamanı ağır xəsarət almış yaralılardan biri xəstəxanada dünyasını dəyişib. Məlumata görə ölənlərdən kiçik qardaş, birisi Səmsoğludur. Ölənlərin şəxsiyyəti bu gün məlum olub. Qəza zamanı 1977-ci il təvəllüdlü Habil Hüseynoğlu Əmraslanov, onun qardaşı, 1973-cü il təvəllüdlü Şahin Hüseynoğlu Əmraslanov və əmisoğlu 1983-cü il təvəllüdlü Ramil Söhrəboğlu Əmraslanov həlak olublar. Qeyd edək ki, hadisə Bakı Qazaq avtomobil yolunun Şəmkir rayonunun Üstəpə kəndinin ərazisindən keçən hissəsində qeydə alınıb. Faktla bağlı araşdırma aparılır.